الله أكبر الله أكبر. Qardaş soruşur, duada həddi aşmaq necə olur? Duada həddi aşmaq. Cavab budur ki, duada həddi aşmaq duanı şəriətə və qədərə layiq olmayan tərzdə etmək. Məsələn, indi izah edim, aydın olsun. Şəriətə layiq olmayan tərzdə nə deməkdir bu? Məsələn, Allahdan istəyirsən ki, səni peyğəmbər etsin. Deyirsən ki, ya Rabbi, dua edirsən, məni peyğəmbər et və ya məni rəsul et. Bu duada həddi aşmaqdır. Bu, şəriətə layiq olmayan tərzdə dua etməkdir. Çünki bilirsən ki, Allah təbarəkə və təala axırıncı peyğəmbəri bizim Muhammed sallallahu aleyhi ve sellem edib. Ondan sonra peyğəmbər olmayacaq. Ona görə də belə dua etmək olmaz. Və bu duada həddi aşmaqdır. Həmsinin, məsələn, dua edirsən ki, Allahım, mənim üçün asanlaşdır, filan günahı edim. Və bu cür dua da etmək düzgün deyil və bu duada həddi aşmaq sayılır. Və bu, şəriətə layiq olmayan tərzdə istəməyə aiddir. Yəni, məna budur ki, şəriət baxımından layiq olmayan dua. O ki, qaldı qədər baxımından layiq olmayan duaya, çünki dedik ki, duada həddi aşmaq duanı şəriətə və qədərə layiq olmayan tərzdə etmək sayılır duada həddi aşmaq. Şəriətə layiq olmayan tərzdə izah etdim. Amma qədər baxımından layiq olmayan tərzdə dua etmək necə olur? İndi bunu izah edirəm. Məsələn, Allahdan elə şey istəyirsən ki, bilirsən ki, bu olmayacaq. Yəni, bilirsən ki, bu baş verməyəcək, amma Allahdan istəyirsən. Məsələn, Allahım, elə et ki, bu dünyaya sahib olun. Yəni, dünya hamısı mənim olsun. Yəni, tam dünyaya sahib olun. Və bu, yəni, bilirsən ki, mümkünsüzdür. Yəni, bilirsən ki, olmayacaq, amma bunu Allahdan istəyirsən. Mənim üçün alimlər o deyir ki, bura aiddir nə məsələləri, o xırdalıqlar. O xırdalıqları istəmək. Bu duada həddi aşmağa aiddir. Məsələn, bilirsən ki, Allahım, mənə cənnətdə filan-filan yerin yanında, filan ağacın yanında, filan ağacın kölgəsində, filan xırdalıqları duada qeyd edirsən ki, mənə orada ev ver və s. Yəni, bu kimi dualar, alimlər deyirlər ki, o həddi aşmaq, yəni layiq olmayan tərzi dua etməyə aiddir. Allahu aləm.